Dəyərli dostlarım, bu günləri Binə qəsəbəsində bax gördünüz, çörək kimi, çörək kimi belə bir gözəl yerdə, asfalt yolun üstündə 160A keçən marşrutun yolun üstündə bir dənə bax belə bir həyət evi çəkəcəm. 3.7-nin içindədir. Dəyərli izləyicilər, sona qədər izləyin, kanalımıza like atın, bəyənməyi də unutmayın. Gedirik dağ kimi bir həyət evinin çəkilişini aparım sizə. Dağ kimi ha, dağ kimi. Elə bil ki, Lerikin dağını götürüb gətirib qoyubsan biniyə. Bax belə bir evdə. Super. Ay Mastana, aslan de, Mastan deyil, aslandır. Şirdir, pələngdir elə bir. Buna bax. Əsil pələnglərə layiq olan. Pişik də qalır evin içində dəyərli dostlarım. Yəni bunu da hədiyyə verir ev sahibi. Evimizin böyrünə başına keç, belə kuruqon fırlanca. Super bir həyəti var. Gördüyünüz kimi böyük. Gül çiçək burada əkdə dostlar. Gül çiçək ək. Yəni toyuğu cücəni də gətir. Burada istəyirsən ferma aç. Yəni bax belə bir geniş həyəti, bacası olan bir ərazidəyik. Həyətində də qəşəng ağacları var, gül kimi. Burada da ki, dostlar, aça bilmirəm. İt var, qorxuram. Yəni bax burada su bakımız, qazımız, işığımız, hər şəraitimiz var. Ev təmirli evdir. Keçəcəm evin içinə də göstərəcəm. 65 minə. Nə verirlər? 65 minə. Gəl bir dənə kukula kimi belə bir həyət evin olsun. Keçirəm indi isə evimizin içinə dostlar. Keçirəm evimizin içinə. Baxın həyətə bacıya gül kimi. Burada da ki dostlarım evimizin bitiminutkasıdır bax gördüyünüz kimi. Evin içində nə qalacaq, nə gedəcək dostum? Əşyaların hamısı qalacaq. Əşyalı satılır da, tam əşyalı. Qapqazaqdan başqa. Qap-qacaqdan başqa qardaş. Nə var? Yorğan döşək zadı götürüb çıxırlar. Yəni qap-qaşığı da götürüb çıxırlar. Bax belə bir koridoru, geniş, enli hol. Super. Evimizin otağı bax belə qəşəng, geniş koridor. Bax peçinə qədər hər bir şey var. Kombi xəttlərinə qədər dostlar çəkilibdi. Kombisi yoxdur. Kondisionerinə baxın bir dənə. 110 kvadratlıq kondisionerdir. AUX. Keçək mətbəxinə. Ya Allahın adı. Bura evimizin mətbəxi dostlar. Xanımlarımız üçün ilk nəzərə alaraq mətbəxdən başlayıram. Bura mətbəximiz. Sonra bura sanitar qovşağımız. Dostlar gördüyünüz kimi bura sanitar qovşağıdır. Sonra bura bizim belə bir gördüyünüz kimi zalımızdır. Geniş, enli, bax səliqəli bir zaldır dostlar. Möhtəşəm. Yəni gəl, al, gir, yaşa. Yəni heç nə götürmür da evdən. Bax gördüyünüz bu mebellər, bax bu şeylər hamısı qalır evin içində. Bir dənə götürdüyü nədir? Yorğan, döşək, qab-qacaq. Vəssalam. Gəl əlvi qoy belə qulağımın dibində yaşa. Səliqəli, dağ kimi evdir. Möhtəşəm ev axtaranlar buyurub gəlib bu evi əldə eləyə bilərlər. 65 minə səliqəli, səhmanlı, kukula kimi ev. Yataq otaqları da hamısı gördüyünüz kimi geniş-geniş, iri yataq otaqlarıdır. 3 otaq, koridor, mətbəx, sanitar qovşağı. Buyurun, dəyərli izləyicilərimiz, gəlin Allah alana da, satana da xeyir versin inşallah. Aysu xanımın əlaqə nömrəsi 055 570 96 40, mənim əlaqə nömrəm 051 558 08 28.